Hazırda İran səfirliyindən iki əməkdaş səfirliyin binasından sürətli şəkildə qaçaraq uzaqlaşdı və hadisə yerindən sürətlə uzaqlaşmağa çalışırlar və onlara müsahibə üçün yaxınlaşdıq, lakin avtomobilin pəncərəsini açmadılar və hadisə yerindən, daha doğrusu səfirliyin binasının qarşısından sürətlə qaçaraq uzaqlaşdılar və onların bu addımı niyə məhz qaçaraq sürətli şəkildə binanın qarşısından uzaqlaşdılar, bu da özü müəmmalı bir sual doğurur.